Bakının Nizami rayonu Qaraqaray prospektinin 8-ci kilometr adlanan ərazisindəki Diqlas Ticarət Mərkəzində baş verən yanğın zamanı Fövqəladə Hallar Nazirliyinin iki əməkdaşına təcili tibbi yardım göstərilib. Bu barədə Səhiyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Pərviz Əbubəkirov məlumat verib. O qeyd edib ki, Nazirliyin bir əməkdaşı isə əlindən xəsarət alıb və o 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Nazirlik rəsmisi bildirib ki, bundan başqa halı pisləşən iki sahibkara yerində tibbi yardım göstərilib. Pərviz Əbubəkirov qeyd edib ki, tibbi yardım briqadaları iki vətəndaşa da yardım göstərib. Yanğın səhər saatlarında baş verən zaman ticarət mərkəzində adam az olub, ona görə də xəsarət alan olmayıb. Əraziyə 6 təcili tibbi yardım briqadası cəlb olunub.